Assalomu alaykum, kanalimizga xush kelibsiz. Yerga
قابلي احمد açıyorum. Ben hayat da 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 da. Ben yaxşı görürəm nəsə bu, bilib optdur. Rəhmət sənə. Özün bilinə aldın? Tutma özün bilinə aldın mı? Mən onu qoyacağam, qoyacağam. Kekisən ya, kekicəm. Bu qatırmayın. Atırakən, wow, zərə. Zərə. Rəhmət bələm, sağ ol ilə, umur ilə uzun olsun. İki mən qədərə qoyuram. Mənə şuna qədər. Mən bunu qədərə qoyuram. Gəl o ilə Mənə bu güllər və mənə bu Louis Vuitton. Əlbəttə, Dalyar ülkəmizdən həm də Royal Palace-dan gələn. Qotuqa rəhmət edəmən. Etibar ilə üçün rəhmət. Cüdəyəm, xursan oldum. Güllər ilə gəm rəhmət. Malika Ravshanova mana shu chiroyli gullar bilan mana shu go'zal sovg'ani sovg'a qildilar. Katta rahmat aytaman. Salom sog' bo'ling. Men juda ham xursand bo'ldim. Yaxshi kunlaringizga mana qaytaring. Bu gullar hamda mana bu sovg'a esa mana safsafimdagi, ya'ni jamoamdagi yigitlardan kattakon rahmat aytaman. Buni albatta kiygani ko'rsataman sizlarga. Sog' bo'linglar. Men ham yaxshi kunlaringizda qaytaring. Alloh rozi bo'lsin. Bu go'zal gullar hamda mana bu chiroyli sovg'a albatta dugonam Shahnozadan kattakon rahmat aytaman. Shahnoza sog' bo'lib yuring va yaxshi kunlaringizda mana qaytaring. Juda ham xursand bo'ldim. Mana bu go'zal sovg'a mana singlim Azizadan kattakon rahmat aytaman. Albatta bu men uchun juda ham chiroyli sovg'alardan biri bo'ldi. Yana bir sovg'alardan. Bu umuman olgan ishoni ham juda ham yaxshi ko'raman, bilasizlar. Yaqinroqdagi Bu hali Navro'zlarda bir narsalar yasatgan bizlik ko'rsataman albatta. Rahmat aziz, sog' bo'lgan san. Va albatta Bashkent restoraniga xotir rahmat aytaman.